Keçmiş zərdabınız prokuroru Rüfət Səfərov azadlığa buraxılıb və o cəzaçəkmə məntəqəsindən birbaşa olaraq öz yaşadığı evə gəlir. Hal-hazırda onu qohumları qarşılayır. Çəkək, tez çıxaq. Tez çıxaq. Biləm, heç onda bir-iki kəlmə danışardı. Danışaraq, dəmə. Papaq göydə uçur. Deyə çəkən var. Özlər çək. Biz də özlər. Hörmətli dostlar, internetlə bağlı problem olduğuna görə canlı yayımız dayanır. Gözünüz aydın. Həmişə azadlıqda. Bugün mənim sevinç günümdür. Kil 6 ay mənim oğlumu haqsız şəkildə həbsxanaya göndərdilər. Bütün qanun pozuntuları ilə prokurorluğun istintaqından tutmuş məhkəmə prosesinə qədər ədalətsizlik baş alıb getdi və sonda üzünə öyrədilmiş şahidləri qoyub 9 il həbs cəzası verdilər. Rüfət dözdü. Rüfət bu haqsızlığa qarşı mübarizə aparmaq üçün özünü səfərbər etdi. Biz çox narahat idik, mən də, atası da, ailəsi də. Amma buna baxmayaraq,
Yenə Rüfət üçün biz darıxırdıq. Oğlumu evdə qarşılamaqdan çox məmnun oldum mən, çox sevindim. Allah bütün məhbusların, günahsız məhbusların qapısını açsın. Şərlənib həbsxanaya göndərilən bütün insanlarımızı öz ailəsinə qovuşdursun. Bu qədər deyə bilərəm. Jurnalistlərə də xüsusi mən hörmət və ehtiramı bildirirəm ki, bu çətin günlərdə ictimaiyyət nümayəndələri ilə birlikdə, xalqla birlikdə bizim səsimizi cəmiyyətə çatdırmaqda əməklərini əsirgəmədilər. Çox sağ olun, çox var olun. Bu qədər mən söz deyə bilərəm. Mənim üçün bugün təbii ki, xoş gündür, azadlığa qovuşdum. Amma eyni zamanda əhvalım heç də xoş deyil. Çünki həbsdə haqsız surətdə girov kimi saxlanılan dostlarımız qalır. Mənim bundan sonraki fəaliyyətim o dostların da azadlığa qovuşması üçün əlimdən gələn və gəlməyən işləri görməkdən ibarət olacaq. Mənə dəstək verən bütün dostlara, Azərbaycan xalqına, vəkillərimə, media mənsublarına təşəkkür edirəm. Düşünürəm ki, bayramdə çıxarılmış... Hüquqlarının müdafiə komitəsini də unutma. 3 il öncə bayramdə çıxarılmış qondarma iddiam hökmü bugün, belə deyək, öz yerini haqlı qərara verdi və hesab edirəm ki, bu işdə mənə dəstək verən Hüquqlar Müdafiə Komitəsi, başda Elbəniz bəy olmaq şərti ilə onlara təşəkkürüm bildirirəm. Vəkillərimə Bəhruz bəyə, Fariz bəyə, Yalçın bəyə təşəkkürüm bildirirəm. Bütövlükdə mənə kimlər ki dəstək verib, kimlər ki ürəyində dəstək verib, lakin təkliflər onları dilində ifadə etməyə, onlara da təşəkkürüm bildirirəm. Və sonda təbii ki, mənə dəstək verməyən insanlara da öz təşəkkürüm bildirirəm. Qısa zaman sonra səhətimdə bəzi problemlər var. Onlar aradan qaldırılsın. Yenə də əvvəlki fəaliyyətim davam edəcəkdir. Düşünürəm ki, bu həbs həyatı mənim əqidəmdə, prinsiplərimdə heç bir dəyişikliyə səbəb olmadı. Bu fikrin altını dızaraq söyləyirəm. Həbsə qədər hansı prinsip və ənənə daşıyıcısı idimsə, bundan sonra da həmin prinsiplərə sadiqəm. Güman edirəm ki, Azərbaycanda demokratiya tam bərpa olunana qədər mən Rüfət Səfərov olaraq öz mübarizəmin arxasındayım. Təşəkkür edirəm sizə. Bu qədər. Sağ olun. Sağ olun. Nədənsə qərar verildi. Bugün isə buradayıq. Azadlıq. Bundan sonra fəaliyyətinizi hər hansı bir siyasi partiyada davam etdirmək fikriniz var mı? Hesab edirəm ki, Azərbaycanda mövcud olan problemləri ifadə etmək üçün məsuliyyətli vətəndaş olmaq kifayət edir. Vacib deyildir ki, hər hansı bir siyasi təşkilatda təmsil olunmaq. Müəyyən bir təşkilatı hüquqi forma düşünüb seçəcəyik və bu xüsusilə Azərbaycan xalqına, cəmiyyətə öz fayda və xeyri ilə fərqlənəcəkdir. Çox sağ olun. Təşəkkür edirəm. Digər hazırda siyasi məhbuslar ki, hansılar ki, qalıb azadlığa çıxmayıb, onların hüquqlarının müdafiəsi ilə bağlı hər hansı bir fəaliyyət göstərəcəksiniz mi? Şübhəsiz ki, mənim də müəyyən bir çabalarım olacaqdır. Həmin dostların, mən burada adlarını sıralamaqda çətinlik çəkirəm. Həmin dostların azadlığa qovuşması üçün bir hüquqşünas olaraq, hüquqçu olaraq əlimdən gələn edəcəyim ki, onlar da öz ailələrinə cəmiyyətə qovuşsunlar. Təşəkkür edirəm. Buyurun. Sizə ilk dəfə xəbəri kim verdi azadlığa çıxmağınızla bağlı, əfnə bağlı? Vəkilim Bəhruz Bayramov. Təşəkkür edirəm. Buyurun. Fərəz xanım, oğlunuzun azadlığa çıxması ilə bağlı nə deyə bilərdiniz Azər Freedom izləyicilərinə? Bütün cəmiyyətimin, xalqımın, bütün nümayəndələrinə, sizlərə, bizə dəstək olan millətimə həmişə təşəkkür etmişəm, indi də təşəkkür edirəm. Günahsız məhbusların qapısını açmasını arzu edirəm və bu anı yaşamaq üçün bütün analara arzu edirəm. Heç bir ana mənim yaşadığımı yaşamasın. Və mən oğlumla fəxr edirəm. Mənim inanımım var idi, ümidim var idi. Çünki Allaha inanıram, böyük Allahıma ki, mənim oğlum ədalətlə, ədalət naminə məhbus həyatı keçirmişdi və ədalət də bərqərar oldu, qalib gəldi. Mən bir söz deyim sizə. Rüfət öz məfkurəsində, öz təfəkküründə həmişə müstəqil olub və biz ona baskı etməmişik.
Sadəcə anası, atası olaraq bəzi məsələləri, məsləhətlər verirdik. O yenə öz əqidəsində gedirdi. Lakin sonuncu dəfə bizi eşitdi. 184 vərəqdən ibarət gözəl bir əsəri var, birinci hissəni. Həqiqətən orada ciddi obrazlar yaradılıb. Bunu biz istəmirdik ki, nəşr olunsun. Rüfət də təkid edirdi. Sonda ümumi vəziyyəti nəzərə alıb, Rüfətə qarşı olan baskıları, işkəncələri nəzərə alıb və bunun təkrar olunmaması üçün anası bir yol seçdi və dedi, oğul, səni südümə ant verirəm, hələlik onun çapını dayandır və dedi, ana, o südüm qarşısında mən təslim oldum. Çap eləmək niyyətiniz var mı yenidən? Mütləq. İnşallah, bəli. Mütləq. Bu həyatı biz yaşamışıq, keçmişi silmək olmaz, tarixi silmək olmaz. Çox ağır bir həyatdır. Ona görə də biz məhbus ailələrində hökm sürən o ağırlığı, çətinliyi dərk edirik. Mən buradan Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə səslənirəm. Günahsız insanları o qapalı divarlar arasından çıxarsın və ailələrinə qovuşdursun. Amin inşallah. Rüfət bəy, adətən siyasi məhbuslar azadlığa çıxanda dövlət televiziyaları yaxınlaşır həmin siyasi məhbuslara, azadlığa çıxanlara və onlardan təşəkkür gözləyir prezidentə. Sizə qarşı hər hansı belə bir təklif olundu mu? Yəni, siz azadlığa çıxanda qapıda. Tələçəkmə məsələnin qarşısında dövlət televiziyası yaxınlaşdı və mən bildirdim ki, sizə hər hansı bir məzmunda fikir söyləmək iqtidarında deyiləm, fikrində deyiləm daha doğrusu. Və bunu anlayışla qarşıladılar, çəkildilər kənara. Təqribən deyərdi, hansı televiziya idi? ATV idi, səhv edirəm. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Büyüdükcə ona nənəsi, babası danışacaq və hali olacaq da. Allah qorusun sizləri. Təşəkkür edirəm. Çox təşəkkür edirəm. Bir dəqiqə. Oturun, bir stəkan çay içmişsiniz. Hazırda Səfərovun ailəsindəyik. Hörmətli jurnalistlər. Bir stəkan çayımız için. Çatdıra bilməyəcəyik Allah. Mən çay içmişəm, mən sabah gəldim cavaba. Bir stəkan çay için. Yem içməyə gələcək. İnşallah. Təşəkkür edirəm hər birinizə, Azəri Freedom'ın canlı izlədiyinizə görə. Lütfən paylaşın ki, Hürrət Səfərovun anlatığa çıxarkən söyləyəcək fikirlərlə digərlərlə tanış olsun. Təşəkkür edirəm sizinlə. Azər Freedom'ın Bakı bir oxuydu Bakıda. Hürmətli dostlar, artıq yayımımızı dayandırırıq. Siz deyirsiniz. Və başqa siyasi məhbusu ailələrini çəkmək üçün bizi izləməyə davam edin.